Bəli, 13-cü Qlobal Bakı Forumu öz işini davam etdirir və burada müxtəlif ölkələrdən qonaqlar var. Elə mənim yanımda da Almaniyalı nümayəndə Nikola Kilswat var və biz ondan forum haqqında ətraflı məlumat alacağıq, onun təəssüratlarını öyrənməyə çalışacağıq. Hi sir, welcome to Azerbaijan firstly. And what's your impression about the Baku Global Forum? Thank you so much for having me. First of all, I think it's an incredible opportunity for bringing people together from all kinds and all corners around the world. I think especially in the wider context of geotransformation, which we are facing at the moment, where we see basically two drivers. One, the man-made drivers, such as wars in Iran, but also in Ukraine, of course. We have trade tariffs coming from the US. We have pollution topics, environment topics. We have pandemic topics not that far away, a long time ago. So these mankind drivers are on the one hand side. And on the second side, you see the technology drivers, which are at the moment hammering on us, like artificial intelligence. What does it mean for our future jobs, for instance? Quantum computing will be a revolution that's around the corner, as well as synthetic biology. So that are significant technology changes ahead of us. And when you consider that technology at one day might evolve itself, so start being independent and evolving itself, it's an even bigger change for us. And especially in these difficult, challenging times, decision makers need navigation points. And I think Baku can become a navigation point for those people, for all of us, because you're harmonizing between the south and the east and the west and the north. And that's something that's an incredible opportunity for the country, for the Azerbaijani people to play that role and helping us to lead into the future. And that's something that, if you see that in the context of geotransformation and Baku being a global capital for thought leadership and especially tackling the challenges of our days and of our societies, that's a place to be. Thank you so much. I appreciate your information. Bəli, mən onun dediklərini qısa sizin üçün tərcümə etməyə çalışacağım. O bildirdi ki, Bakı Qlobal Forumu əslində xüsusi yer tutur. Həm ticarət, həm süni intellekt, həmçinin pandemiyalarla bağlı. Burada müzakirələr aparılır. Kifayət qədər geniş sahələr var və bunlarla bağlı, hər biri ilə bağlı biz müzakirələr aparırıq. Həmçinin bildirdi ki, Qlobal Bakı Forumu həm də şimal, şərq, qərb, cənub arasında kifayət qədər harmoniya yaradır. Çünki burada müxtəlif dövlətlərdən nümayəndələr var və biz müxtəlif münasibətlərlə bağlı müzakirələr aparırıq, həmçinin diplomatik geotransformasiyalarla bağlı və bu da bizim üçün həm də imkan yaradır ki, biz yeni əməkdaşlıqlar qura bilək. Həmçinin Bakının və Azərbaycan üçün də xüsusi yer tutduğunu bildirdi ki, bu artıq dünyada kifayət qədər tanınan bir ölkədir və artıq getdikcə də bu beynəlxalq platformalar vasitəsilə dünyada kifayət qədər tanınır və bu da Azərbaycan insanları üçün, həmçinin Azərbaycan üçün kifayət qədər irəliləyiş deməkdir. O bildirdi ki, forumda müxtəlif müzakirələr var və biz müxtəlif məsələlərlə bağlı müzakirələr aparırıq.